Bakı bulvarında Eurovillage 2022 Avropa şəhərciyi ilə açılış olub. Avropa İttifaqının Azərbaycandakı səfəri Peter Mikhaltı İttifaq nazirinin Azərbaycanın möhkəm tərəfdaşlığından bəhs edib. Azərbaycanın Mədəniyyət Nazirinin müavini Elnur Əliyev isə ölkəmizin həmişə müxtəlif mədəniyyətlərin vətəni olduğunu, bugünkü tədbirin Azərbaycan mədəniyyəti ilə Avropa İttifaqı ölkələrinin mədəniyyətini bir-birinə daha da yaxınlaşdıracağını bildirib. Avropa şəhərçiyinin ziyarətçiləri dövlətlərinin stendlərinə baş çəkməklə təhsil, regional inkişaf, səhiyyə və digər layihələr barədə məlumat əldə ediblər. Tədbir konsert proqramı ilə davam edib. Layihənin məqsədi Avropanın müxtəlifliyini, müxtəlif üz dövlətlərinin mədəniyyətini Azərbaycan vətəndaşlarına, Bakının qonaqlarına təqdim etməkdir. Layihənin məqsədi Ə e, aynı zamanda Alqeroba ittifaqı Azərbaycan arasında mədəni körpünün möhkəmləndirilməsidir. Biz istəyirik Azərbaycanın mədəniyyətini də e, olduğu kimi təqdim edəyək. Azərbaycan mədəniyyətinin zənginliyini, Azərbaycan mədəniyyətinin tarixini, Azərbaycan mədəniyyətinin çeşidliyini və ən vacib Azərbaycan mədəniyyətində multikultural dəyərlərin ə böyük bir rol oynadığını biz istəyirik ki, bütün dünya bilsin. Tədbirdə siz müxtəlif stendlər görə bilərsiniz ki, hansı ki bu stendlər Abovet Vaqının maliyyələşdirdiyi layihələri və eyni zamanda bu Vaqının Azərbaycan olan qayğısını göstərir və eyni zamanda onlardan biri də Gəncə Avropa səfərləri stendidir ki, mən hal-hazırda bir müsəlman Azərbaycan gənci olaraq Avropa dəyərlərini və eyni zamanda Azərbaycan dəyərlərini öz gənclərimə, öz yaşlılarıma arasında yaymaq üçün çox böyük bir fəxr hiss edirəm.